Azərbaycan bugün Rusiyanın tam nəzarətində olan 5-ci kolonun nəzarətində olan bir ölkədir. Məsələn, fikir verdiniz ki, dünyanın bütün dövlətləri Rusiya ilə münasibətləri kəsdiyi bir məqamda, yəni Rusiyanın Donetsk və Luhansk bir müstəqil dövlət kimi tanıdığı haqqında müqavilə yalandan bir yalancı müqavilə imzalanan səhərsi günü Azərbaycandan müttəfirlik haqqında saziş imzalanır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamı Emin sizinləyəm. Qonağım isə Azadlıq Partiyasının sədri Əhməd Oğuzdur. Əhməd bəy, xoş gördük sizi. Xoş gününüz olsun. Təşəkkür edirəm. Əhməd bəy, bilirsiniz ki, artıq 20 gündür ki, Ukrayna dövləti və xalqı Rusiya ordusunun hücumlarına çox ciddi müqavimət göstərir. Dünya Ukrayna xalqının bu müqavimətini çox heyranlıqla izləyir deyərdim. Sizcə Ukrayna dövləti və xalqı bu müharibədə qələbə çalacaq yoxsa necə? Açığı, yəni qələbə deyəndə nə nəzərdə tutulur məsələ ilə bağlı bir mənalı şəkildə fikir söyləmək olmur. Ancaq görkən odur ki, Ukrayna xalqı təslim olmayacaqdır. Yəni sona qədər döyüşmək əzmindədir. Və Ukrayna xalqı açığı dünya öz müstəqilliyini, öz dövlətçiliyini, öz hüququnu nə cür qorumaqla bağlı bir örnəkdir. Bu hadisədə Ukrayna xalqının dünyada nüfuzu, yeri, rolu, onların azad fikirliyi, azad yaşamaq istəkləri bir heyranlıqla tam tərəfindən müşahidə olunur. Amma mən hesab edirəm ki, Ukrayna xalqının başqa bir seçənəyi də yox idi. Elə bil ki, hansı şəkildəsə onlara başqa bir yol seçmək haqqı tanınır. Yəni, normal bir ölkə yaşadığı bir vəziyyətdə, hansısa qolu zorlu bir başqa qonşu ölkə qayıdısı yox, burada sən bu cür yaşamalsan, başqa cür yaşamalsan, sən buna itiraz eləyəndən sonra sənin hücum edin. İnsanların qırır, şəhərlərini dağıdır, yollarını dağıdır, bütün kommunikasiya sistemini dağıdır. Bu baxımdan götürəndə hesab edirəm ki, Ukrayna xalqı bu Rus mifinə qarşı, Rus gücünə qarşı, Rusiyanın Avropanı bir neçə sahədə fəthələr, bir neçə görə fəthələr kimi o yalandan yaranmış o ilğımı da darmadağın edir. Əslində Rus ordusunun gücü nəyə çatırsa 93-94-cü illərdə bilirsiniz ki, bu Grozunda görsənilmişdir. Burada da onlar bir ildən artıq müddətdə Grozunu ala bilmədilər Çeçenistan müharibəsində və şəhəri yenə yeksan eləmişdir, ancaq ala bilmirlər. Ta Dudayev Amerikanın köməkliyi ilə Amerikanın koordinatları verməsi nəticəsində məhv olunandan sonra onlar Groznuya ala bildilər. İndiki vəziyyətdə Ukraynanın bu hala düşməsinin bir sıra örnək nəticələri var. Həm Azərbaycan üçün, həm dünya üçün, həm hesab edən Ukraynanın üçün. Mən bir şey xatırlatmaq istəyirəm ki, 94-cü ildə Budapeştdə imzalanmış 4 tərəfli bəyanata görə, sazişə görə Ukrayna bilirsə həmin dövrə qədər atom silahına malik ölkə idi, nüvə dövləti idi. Və həmin 94-cü ildə öz nüvələrini təhvil verdi Rusiyaya, nüvə silahlarını. Və onun təhlükəsinə təminatı 3 dövlət, Rusiya, İngiltərə və Amerika üzərində götürdü. Fikirləsin, bax, Rusiyanın özlərinə təhlükəsini təminat verməyə götürdüyü ölkəyə qarşı bir müddət keçəndən sonra hansı tavrı nümayiş etdi. Eynən də İngiltərə və Amerikanın Ukraynanın təhlükəsinə təminat verməsinə baxmayaraq, onlar da bir ciddi bir addım atmadılar. Yəni, məsələn, bu onu göstərir ki, beynəlxalq hüquqda, beynəlxalq dünyada dövlətlərin özlərinə götürdüyü öhdəliklərə əməl etməməsi adi bir norma halıdır. Çıxan nəticələrdən birincisi bundan biri. İkincisi göstərir ki, nüvə dövlətlərinlə digər dövlətlər daha çox hesablaşır. Nəinki elə deyilmi? Bu nüvə silahından imtina ilə dünyada demokratik bir sistemin, nüvəsiz bir dünyanın olmasında maraqlı olan dövlətlər baxımından. Məsəl üçün, Amerikanın, Rusiyanın otaq ki, Şimali Koreya və digər nüvə ölkələrinə qarşı, məsələn, Rusiyanın Pakistana qarşı mövqeyi, yadınızdasa 44 günlük müharibə, dəfələrlə Pakistan, Azərbaycanın müdafiələ bəyanatlar verdi. O çox sərt şəkildə bəyanatlar verdi. Onların hər birinə gördüyünüz ki, necə bilə dözümlü yanaşıldı, heç birinə qarşı bir agresiv bir hərəkət və s. fikir də səslənmir. Ancaq indi Ukraynaya qarşı buraya NATO niyə bu tərəfə genişlənir deyim, bu bəhanə altında əslində NATO
her yerde tutaq ki, Ukraynada olmasa da, əgər Pribaltika ölkələrində varsa, elə deyil mi? Türkiyə NATO-nun üzvüsə, bu demək olar ki, Rusiyanın sərhədləri boyunca Polşa NATO-nun üzvüdürsə, Türkiyənin sərhədləri boyunca üstə NATO yerləşib. Yəni bunu Ukraynada yerləşməməsinin onsuz onun strateji baxımından təhlükəsizliyi məsələsində belə ciddi fərq oynamır. Ya orada yerləşdi, ya o birərində yerləşdi. Yəni güya raketlərin uçma müddəti ilə əlaqəndə bunlar hamısı cəfəngiyyətdən başqa bir şey deyil. İkincisi, görsəndik ki, Rus ordusu haqqında dünyada yaranılmış mif həqiqətə uyğundur. Doğrudur, biz bununla bağlı dəfələrlə mən şəxsən çıxış eləmişəm ki, Rus ordusu tam komplektləşmiş ordu deyil. Rus texnikası çox köhnə texnikadır. Rus ordusunun idarə olması indiki şəraitdə, indiki texnologiya vəziyyətində real deyil. Yəni, istənilən bir ciddi əməliyyat Rus ordusunun yararsızlığını dərhal ortaya çıxacaq. O məsələ də ortaya çıxacaq. Ondan başqa Rus ordusunun dünyadakı indiyə qədər bu dəli obrazından çıxış edərək ölkələri təhdid eləməsi və bunun qarşısında Qərbin bu məsələdə geri çəkilməsi də bir növ oyundan başqa bir şey deyil. Yəni ilk öncə Amerika və NATO ilə bir belə görsəniş ortaya qoydular ki, onlar güya Ukraynanı müdafiə edəcəklər, Ukraynaya qarşı hansısa bir məsələ ortaya çıxarsa ciddi şəkil yandırılsa da gördünüz ki, bu döyüş anında o qərb dövlətləri nə şəkildə aradan çıxdılar. Bu günün özündə də onlar tutaq ki, bilirsiniz, Rusiyanın istənilən hədəsinə qarşı ki, biz hesab eləcək ki, siz artıq döyüşə qatılmış hesab olmuşsunuz, filan-filan hərəkətləri eləsəniz, ondan necə çəkinlər və necə dəfələrlə hər gün təkrar elə ki, biz rəsmi döyüşdə yoxuyuq, biz tərəf deyilik. Əgər NATO-nun hər hansı bir üzvünə qarşı belə bir addım atlarsa, onda biz döyüş vəziyyətində olacaq. NATO bu məsələdə də səmimi deyil. Yadınızdasa təyyarə krizi ortaya çıxanda, Türkiyə ilə Rusiya arasında ciddi gərginlik yaranında, onda NATO 5-ci maddənin işə düşüb, Rusiya ilə əgər Türkiyə arasında qarışdırıb olarsa, varq olarsa 5-ci maddənin işə düşüb düşməyəcəyindən bağlı məsələnin müzakirə eləcəklərini bildirmişlər. Və prinsipsə Avropanın tutaq ki, eyni dəyərləri daşıyan, qərbə münasibəti, demokratiya münasibəti, insana xanım eyni olan ölkələrin iki yanaşı ölkədən biri, tutaq ki, NATO-nun üzvüdür deyin, buna qarşı heç nə eləmək olmaz, digər NATO-nun üzvüdür deyil ki, buna qarşı hər şey eləmək olar prinsipi, NATO-nun prinsiplərində çürüklüyünü göstərir. Açıq, baxıq olaraq məsələdə, bu da yalancı bir, gizlənmədən xəbər verir. Və bir ortaya çıxan məsələ ondan ibarət oldu ki, NATO-nun belə sərgilənməsində əsas güc mərkəzi Türkiyə imiş. Avropada digər Rusiyanın təcavüzü qarşısında duruş gətirə bilən ölkə Türkiyə. Və son hadisələr göstərdi ki, yeganə ölkədir ki, Türkiyə Rusiyanın hədələrinə, təhdidlərindən çəkinməyərək onun istənilən vaxt konfliktə girməyə hazır olduğunu bildirdi və Suriyada, İraqda, Liviyada, Dağlıq Qarabağda Rus ordusunu, Rusiyanı, Putini geri çəkilməyə məhkum elədi. NATO daxilində Amerikanın öz kəndi çıxarları baxımından Türkiyə ilə yaranmış münaqişə nəticəsində Türkiyə bu münaqişədə tam NATO tərəfi kimi çıxış eləmir. O nə Ukrayna ilə, nə də Rusiya ilə münasibətlərini korlamaqda belə xəlal gətirmək fikrində olmadığını bildirir. Görürsən, Türkiyənin olmadığı NATO-da, NATO bütünlükdə uzaqdan müəyyən yardımlar eləsə də, yalnız təhdidlər ortaya qoysa da, bəyanatlar versə də, ancaq real quru qoşunlarının döyüşlərinə girməkdən, Rusiyanın girməkdən bu cür zəif vəziyyətdə olan, yalnız Ukraynanı belə məğlub elə bilməyən bir Rusiyanın döyüşə girməkdən çəkinir. Əhməd bəy, nə düşünürsünüz? Bu halda dediniz ki, Ukrayna xalqı təslim olmayacaq. Rusiya məğlub olacaq yoxsa necə? Açıqda Rusiyanın məğlub olmasının da bir sıra problemləri var. O təqribən, mən xatırlatdım, 94-cü ildə nüvə silahından bağlı dünyanın qayğıları var idi. Ona görə Rusiyaya yerləşdilər. Bu silahın qorunması, digər məsələ baxın. Bugün Rusiyanın parçalanmasına da mən hesab edirəm ki, hələlik qərb hazır deyil. Niyə? Görək ki, əgər Rusiyada parçalanma baş verərsə, dərhal Türk dövlətləri təşkilatı baxımından, Türk xalqlarının ümumi rəğbəti baxımından,
fəaliyyət istiqamətləri baxımından Türkiyənin burada yerinin, rolunun artacağı aydın şəkildə görürük. Yəni, Turanın qurulması istiqamətində ilkin bir, böyük bir mərhələ başlaya bilər və bu mərhələdə ən çox görükən məsələ tutaq ki, Rusiya coğrafiyasına fikirləsən, burada təsir radiusu birbaşa mərkəzində Türkiyə deməz. Bugün məsələ elədir ki, nə Fransa, nə Amerika, nə İngiltərə, nə Almanya bu regionda Türkiyənin yerinin, rolunun artmasında qətiyyən maraqlı deyil. Onlar bu məsələlərdən çəkir. Yəni, strateji baxımdan götürəndə ola bilər ki, onlar son anda serinin dağılmasından sonra Rusiyanın qorunub saxlanmasını necə vacib hesab edirlərsə, son anda da hansı şəkildəsə Rusiyanın dağılmaması məsələsində bir ortaq mərkəzə gələ bilərlər bu məsələlərdə. Məsələn, Rusiyaya müəyyən şərait yaradə bilərlər. Rusiyada hakimiyyət dəyişikliyi olsa da belə, açıq hamıya bəlli ki, imperiyanın son, Rus imperiyasının son 20 ilini Putinin şəxsiyyəti ətrafında oldu. Putinin o Çeçenistan hadisələrindəki tavrından sonra, Yeltsinin özünə onu alternativ vələhd təyin eləməsindən sonra bu Putinin şəxsiyyəti mifi üzərində Rusiya 20 ildir ki, dirəniş göstərir. Ancaq bugünkü Rusiyanın inkişafı nə dünya çapına uyğun deyil, nə Asiya ölkələrinə uyğun deyil, nə Avropa ölkələrinə uyğun deyil. Bir tiraniyadır, bir nədir deyim, insanları bir bədbəxt eləmiş, onların üzərində bir diktatura qurmuş ölkədə, məsələn, 130 milyonluq ölkəni belə psixi vəziyyətdə, qul vəziyyətində saxlayan bir diktatordur faktor Putin bugün. Əhməd bəy, bu müharibə Putinin mifini dağıtdı mı? Yəqin məlumatınız var, mətbuatda yayılan məlumata görə Amerika kəşfiyyatı belə bir məlumat açıqlayıb ki, Putinin beyin pozunluğu bir xəstəliyi var. Yəni, onu bir psixoz adam kimi artıq dünya istimaiyyətinə təqdim edirlər. Putinin açığı indi geriyə çəkilməyə də yer yoxdur. Yəni, normal adam ağlı başında olan adam elə deyil mi? Heç bir ciddi əsas olmadan başqa bir ölkəyə daxil olur. Mən burada xüsusən mövlət keçirəm deyim, yaşayış evlərini, körpələr evlərini, xəstəxanaları, digər yerləri, məktəbləri nəyə görə bombardı, nəyə görə yerdən istənəm, niyə şəhərləri, qəsəbələri yer üzündən sürməm? Təbii ki, Putin ola bilər ki, avtoritarizm, elə bir ciddi xəstəlik yoxdur, avtoritarizmin diktaturadan, özünə vurğunluqdan qudurub şizofreniya həddinə gəlmiş adam olar. Bu halda mümkündür. Eynən də beyin pozğunluğundan da həmin vəziyyətə gəlmək olar. Ümumiyyətlə, dünyada görsənən odur ki, avtoritar rejimlər tədricən diktaturaya meyilləndikdən sonra, bunun qarşısına cəmiyyətdən bir təpki ortaya çıxmadan sonra, onlar hamısı axırda bax, bu cür xəstə quduz vəziyyətinə düşürdür. Açıq indi, indiki dövrdə fikir verirsən, Rusiyada mitinglər olur ayrı-ayrı yerlərdə də, tutaq ki, etiraz göstərənlərin hamısını həbs edirlər. Bundan başqa, Rusiyanın tanınmış elitasından demək olar ki, bu məsələ sistemli şəkildə etiraz edənlər yoxdur. Hətta 500 şair bu yığılıb Rusiyada Putinin elədiklərinə bəraət verən və mövqeyi müdafiə edən mövqe ortaya qoydular. Ancaq sosial şəbəkədə yayılan məlumata görə Putinin Rusiyasının apardığı bu təcavüzə görə, yürütdüyü bu təcavüzə görə 200 min insan ölkəni tərk edib. Çox tərk eləmələr, 130 milyon insan, ölkəmizin Avropa standartlarına, məsəl üçün, internet resurslarına yaşamış və tutaq ki, azad sözə müəyyən qədər vərdiş eləmiş, bunu görək ki, o istiqamət adımı atıldığına inanan insanlar təbii ki, yenidən qalaq Rusiyadakı bu diktatura şəraitində, bir absürdizm şəraitində yaşamaq istəməyəcək. Bunu göstərir ki, elitanın əksəriyyəti, məsəl üçün, nazirlər, kabinet üzvləri və digərlər, parlament üzvləri, hamısı sanki heç nə baş vermişmiş kimi, qeyri-adiyyətçi olmamış kimi davam eləməkdə göstərir. Yəni, bu göstərir ki, bir şəxsin avtoritar rejimlə diktatoru, bir şəxsin xəstəliyi, bütövlükdə cəmiyyəti bax, bu cür sağalmaz bir vəziyyətə, çıxılmaz bir vəziyyətə sürüklər bilər. Bu yalnız Rusiya aid deyil, digər avtoritar rejimlərdə də bax, bu quduzluq xəstəliyi istənilən baş götürə bilər. Məsələn, Saddam Hüseyinlə bağlı, Muammar Qaddafi ilə bağlı, digərlərlə bağlı da tədricən avtoritarizmlə özünə vurunluqdan gələn psixi pozğunluq, şizofreniya halları ortaya çıxmışdır. Əhməd bəy, yəqin məlumatınız var, Rusiya ordusu Ukraynanın Polşa ilə sərhədində yerləşən hərbi bazasını raketlə atəşə tutub. Ekspertlər belə söyləyirlər ki, artıq Putin NATO ilə toqquşmağı qərar alıb. Yəni, Putin dayanmayacaq deyirlər. Sizcə bu baş verəcək, yoxsa necə?
Birincisi Putin'in hələ Ukraynanı işğal eləməsi mənim fikrimcə indiki şəkildə davam edəsə prosesdə illərlə sürə bilər. Buna görə ki, bu xalq təslim olmur və qətlə müəyyən qədər buna iqtisadi baxımdan, silah sursat baxımdan yardım edir, ərzaq baxımdan. Yəni, döyüş imkanları sarsılmıyor Ukrayna. Sadəcə Ukraynanın bərabər döyüş aparması üçün hava hücumundan müdafiə sistemləri, nə bilim, raketləri, təyyarələri və s. çatışmır. İnanın adamlar belə təəssürat yaranır bu dəqiqə özündə ki, tutaq ki, həmin o raket təyyarə sistemləri Ukraynada olsa, Ukrayna istənilən əks hücumla Rus ordusunu da Moskvaya kimi qova bilər. Çünkü olan döyüş kabiliyyatı yoktur. Fikir verin, dünyada analog olan bir şeydi 64 kilometri kalınla bunlar düzülüb Kiyevin üzerine gedirlər. Ve müasir texnikası olan istənilən bir ölülür. Bu düzülmüş kosmosdan görürken kalonu alt üst eləməyə, məsəlçün, taş bayraqdarların bir ya digər bir sistemin, ciddi bir sistemin buraxmasını o bir gün içində tamamen məhv edilə biləcək bir kalon. Yani bu baxımdan mən hesab edirəm ki, indiki şəraitdə Rusiyanın Lvov yaxınında hərbi bazanın vurması, digər məsələlərin vurması bir çıxılmazlıqla bağlıdır. Bir, ikincisi, Putin bilirsiniz dəfələrlə atom silahıyla hədələyibdir və dünyanı onunla qorxudur və NATO-nu prosesə tərəf kimi qatmanı əslində NATO-nun güzəşdə getməyini istəyir. NATO-nun bugün, məsələn, son iki gün qabaqki bəyanatında Putin bildirdi ki, Ukraynaya hərbi sursat və digər məsələlər gətirən kolonlar da vurulacaqdır. Yəni, bu demək, harada olması nasıl olur, nəqdə ki, Polşa sərədində digər olmadan sonra vurulacaq. Yəni, bunu öz göstərir ki, Putin indiki vəziyyətdən, yalnız Ukraynayla qarşı durmadan çıxış edə bilmədi, tapa bilmədi, o daha çox NATO-nu da bu prosesə təşviq etməklə, NATO-da olan millətlərin, xalqların prosesi dayandırmaqla bağlı müharibənin Avropanın digər ölkələrində vurmaması istiqamətində bir etiraz aksiyaların olması nəticəsində istəyir ki, hansı şəkildəsə Ukraynaya təsir olunsun, bu səbəb vəziyyətdən tam belə yabırçı vəziyyətdə çıxmasın. Əslində, bunu çıxmaq yolu da görsənmir. Tutaq ki, bir ilə davam edəcəksə, əgər Ukraynadakı vəziyyət aylarla sürəcəksə və ya tutaq ki, hətta getdi Polşa sərhəddinə çıxdı Rus ordusu. Fikirəsi, Rusların işğal elədiyi ərazilərdə də belə əhali etiraz edir açıq şəkildə Rus əskərlərini qovurlar həyətində, səni burada kimi çağırıb, çıxın, gedin. Yəni, onlar ölümdən qorxmur. Onlar hər qarış, hər metrin uğrunda həqiqətən döyüşürlər. Həqiqətən də öz dövlətçilərini canı qanı bahasına qoruyurlar. Belə vəziyyətdə Rusiyanın bütün hesabatları yalan çıxıbdı. Onlar deyirlər ki, 2 günə, uzaq 3 günə, 4 günə güya orada xalq, Rusiya yönümlülər qalxıb döyüşməkdənsə hakimiyyəti Rusiya yönümlü bir dənə alanı gətirməklə Rusiyanın hansısa Belarus tipli bir qonşu dövlətlər yaratmaqla problem əlbəzi. O baş vermədi, o alınmadı. Buna görə Rusiyanın özü çıxılmaz vəzifədir. Mən arzu elədiyim bundan ibarət ki, bu vəziyyətdən Rusiya imperiya şəkildə sağ çıxa bilməz. Açıq. Yəni, bu artıq dünya bir meydan oxuyan, bir anormal, bir yararsız, bir yaramaz bir hakimiyyət farkı ortadadır. Ondan başqa, Rusiya dünyanın hər yerindəki avtoritar, öz millətinə zülm ilə ölkələrin sığınaq yerinə çevirir. Həmin ölkələr, həmin dövr, məsələn, Rəhmanov göt, digər MDB-dəki, indi bir Qurban Qulberdi Məhəmmədov kimi öz oğlunu seçdi, bunları götürür. Hamısı son pənahı bunların Rusiyadır. Rusiyanın patronajı altında bunlar öz ailə hakimiyyətini, öz xalqına qarşı zülüm eləyən bir avtoritar rejimlərini sürdürə bilirlər. Bu olmayacaq ortadan götürürsə, hesab edəyim ki, həm Sirdə keçmiş Sirdə arasında yaşayan xalqlar, bugün Rusiya arasında yaşayan xalqlar, hamısı və bu regiona qonşuluqda olan xalqlar bir qədər rahat nəfəs ala bilər. Bugün mən hesab edirəm ki, bu vəziyyətdən Rusiyanın belə indiki kimi sağ salama çıxmana imkan vermək olmaz. Dediniz ki, Rusiya məğlub olacağı halda, yəni bu vəziyyətdən çıxa bilməyəcək region ölkələri üçün yaxşı bir şərait yaranır. Yəni bunu bizə də şamil etmək olarmı? Təbii, Azərbaycan bugün Rusiyanın tam nəzarətində olan, 5-ci kolonun nəzarətində olan bir ölkədir. Məsələn, fikir verdiniz ki, dünyanın bütün dövlətləri Rusiya ilə münasibətləri kəsdiyi bir məqamda, yəni Rusiyanın Donetsk və Luqansk
müstəqil dövlət kimi tanıdığı haqqında müqavilə yalandan bir yalancı müqavilə imzalanan səhərsi günü Azərbaycandan müttəfiqlik haqqında saziş imzalanır. Birinci, Azərbaycan ictimai fikrində bu sazişdən heç kimi xəbəri yox idi. İkincisi, Azərbaycan dövlətçiliyinə qarşı ən böyük düşmənçilik edən ölkə Rusiyadır. Həm erməni təcavüzünü qızışdıran, Azərbaycan şəhərlərini bombalayan, Azərbaycanda dinc insanların, Xocalının qətliamının cavabdehi Rusiyadır. Rusiya ilə hansı müttəfiqlikdən söhbət gedə bilər? Bu, mən hesab eləmirəm ki, yəni Azərbaycan hakimiyyəti bunu başa düşmür ki, Azərbaycan xalq heç vaxt Rusiya ilə indiki dövrdə, bəlkə illər keçsə, 100 illər zat ondan sonra hansı söhbətdən gedir. Bu şəraitdə Xocalı soyqırımdan cəmi neçə 30 il keçibdir bu məsələlərdən. Elə deyim, digər məsələ, məsələn, Ermənistanın adından Rusiyanın atdığı Gəncədəki silahların partlamasından bir il yarım keçmir, keçsinə qədər bizim 50 nəfər belə bir binada bir raket atəşində həlak olur. Müttəfiqlikdən söhbət gedən məsələ. Bu məsələdə bəziləri belə əsaslandırırlar ki, güya Azərbaycan hakimiyyəti İlham Əliyev ən çətin məqamda ölkəsini zərbəyə gətirməmək üçün onsuz da bir xüsusi əhəmiyyət kəsb eləməyən sazişi imzalayıbdır. Ki, bəla bizdən yad olsun. Bunu bir, elə bil ki, taktik addım çıxmır. Mən hesab edirəm, belə deyil. Qətiyyən belə deyil. Prinsip isə, baxın, Şuşa bəyannaməsi də, türklərin Qarabağ azad olmasındakı iştirakı da tədricən unudulmaq üzrədir. Görkən ondan ibarətdir ki, indiki hakimiyyət əsas bu ölkədə söz sahibi Rusiya olmasında maraqlıdır. Məsələn, İlham Əliyev, Putin demək ki, 300-dən artıq bizə Rus məktəbi var, 1400-dən 14-mü, 1400-mü Rus dilində oxuyan? 14-mü. Yəni, bunun nəyi göstəricisidir? Yəni, hansı bir ölkənin rəhbəri öz insanlarının başqa dildə oxumasını, başqa bir mədəniyyətdən yararlanmasını, öz dilini öyrənməməsini bir fəxir kimi, bir gözəl bir məsələ kimi başqa bir ölkənin rəhbərinə təqdim edə bilər. Bunun özü göstərir ki, İlham Əliyev öz hakimiyyətinin Rusiyanın patronajı altında Azərbaycanın daha təhlükəsi hesab edir, nəinki Türkiyə ilə nə münasibətdir. Açıqı, Türkiyə demokratik ölkədir. Rusiyaya baxanda, məsəl üçün, istənilən vaxtı onun alternativləri, müxalifləri artıq ondan Azərbaycanın da haqqı hesabını soruşa bilər. Amma Türkiyə ilə də çox ciddi münasibətlər var. Bilirsiniz ki, elə bu günlərdə Prezident İlham Əliyev Türkiyədə səfərdə oldu. Eyni zamanda Türkiyə dövlət başçısını ölkəmizə səfərə dəvət edib. Məsələn, Erdoğan dəfələrlə Azərbaycan səfərdə oldu. Məsələn, gəl, sənənin mahiyyətinə fikirlər. Səfərlər ola bilər. Məsələn, mən hesab edirəm ki, məsələn, əvvəlki illərlə müqayisədə İlham Əliyev Türkiyədə az səfərdə olur. Bir. İkincisi, real nəticələr yox. Məsələn, Şuşa bəyannaməsindən sonra Azərbaycanda Türkiyə ordusunun statusu bəllidir. Bu məsələ müqavilələrlə tənzimləri yox. Onun haradasa bazaları varmı real rəsmi dünyada? Yox. Yəni, görükən odur ki, Türkiyə ilə müttəfiqliyin dərinləşməsi, Türkiyə ilə Azərbaycanın ayrılmaz bir birliyə çevrilməsi istiqamətində Azərbaycan hakimiyyəti yetər addımlar atmır. Və bu Rusiya ilə bağlanan bəyanat da həmin bəyanat, Şuşa bəyannaməsini gözdən salmağa yönəlik bir məsələdir. Necə ola bilər ki, təqribən eyni bir məsələlərdir. Bizim üçün demək belə çıxır ki, Rusiya ilə Türkiyənin fərqi yoxdur. Məsələn, Azərbaycanda müəyyən bir təbəqə var ki, onlar Türkiyənin Azərbaycandakı yeri, rolunu azaltmaqla məşğul. Bu təbəqə yalnız hakimiyyətdən ibarət deyil. Bayaq dedim, bir daha təkrar edim. Bu hakimiyyət Rusiya çərçivəsində öz ailə hakimiyyətinin sürdürülməsini daha məntiqli hesab edir, daha təminatlı hesab edir. Ona görə burada Türkiyənin söz sahibi olması, Türkiyə ilə daha bütünləşmədənsə Rusiyanın patronajı altında qalmağı daha üstün görür. Bu faktdır, ortadadır. Məsələn, yoxsa bəzər deyir ki, bu bəyannaməni elə-belə imzaladı, bayaq dediyim təhlükəsizliyini təmin etmək üçün. Bu yalan söhbətdir. Necə ola bilər ki, Azərbaycan müharibə aparanda, döyüş əməliyyatları aparanda Rusiyanın regionundakı müttəfiqinə, Rusiyanın birgə ordusu olan, kollektiv təhlükəsizlik müqaviləsinin üzvü olan Ermənistanla müharibə aparanda qorxmurdu Rusiyadan, elə deyilmi? İndi Rusiya tələb edəndə ki, yox gəl bu sazişə qol çəkin, gəl qol çəkin. Bir. İkincisi, hamıya bəllidir ki, Azərbaycanın yanında Türkiyə var. Yəni, Azərbaycan bütün bu proseslərdə Türkiyə olmasa heç bir addım da ata bilməz. Bu məsələdə Türkiyə yanında. Yəni, dünyada, fikirləsəm, Ukraynada baş verənlər, Gürcistanda baş verənlər, Azərbaycanda baş verə bilməz. Niyə? Bunların heç birinin yanında Türkiyə kimi müttəfiqi yoxdur. Türkiyə açıq dünyada bəyənilir ki, məsələn, biz dünyanın başqa yerlərini tutaq ki, bayraqlarla satırıq, neyin edir, neyin edir, sıra satırıq. Dünya satır, biz də satırıq. Ancaq Azərbaycanda biz özümüz varıq. Azərbaycanın haqqı, bizim haqqımız Azərbaycanı biz qoruyuruq.
Yani proseslerden de göründüğü kimi yegane Türkiye devleti ki ne Rusya'dan ne Amerika'dan hiç kimden çekilmedi. Bu olur əksinə. Bugün adamların çoxusu başa düşmür bunun mahiyyəti. Niye böyle olur? Birden bir nətər oldu ki Türkiye böyle güclendi. Amerika, Rusya, Fransa'da hamısına karşı kafa tuturlar. Tutaq ki bunları da geri çekilmeye məcbur edilir. Proseslerin geliş gösterir ki Azerbaycan'da Türkiye var, Pakistan var. Heç vaxt Rusya Azerbaycan'dan Ukrayna kimi, diğer kimi davrana bilməzdir. Yani Azerbaycan hakimiyyətinin öz istəyi, öz marağı olmasaydı, gedib Moskvada bəyannamı imzalamağına elə bir ciddi ehtiyac yox idi. Yani bunun için de Rusiyanın Azerbaycan təzyiq metod vasitələri yoxdur. Əksinə, Azerbaycan hakimiyyəti mən hesab edirəm ki, bugün Rusiya ilə münasibətlərdə daha çox maraqlıdır, nəinki Türkiyə ilə münasibətlərdir. Və bu proseslərdə ən belə bizim gəldiyim nəticə nədən ibarətdir? Dünyada bugün Türk'ün silahının da nüfuzunun arttığı bir dönemdir. Fikirlisi bütün dünya devletleri son bir 10 gün ərzində demək olar ki, əksəriyyəti ya başnazir səviyyəsində ya telefon danışır. Məsəl üçün, Biden Türkiyəni Amerikanın düşmanı elan eləmişdi və Erdoğanın devrilməsindən bağlı hər şeyə gedəcəyini ortaya qoymuşdu. Yunanistanı qızışdırdı, sonra daxildəki müxalifətlə müəyyən məsələlər gördü, sonra Kürt terörist təşkilatlarına nə qədər silah sursat verdi. Gördü, heç bir alınmır. Əksinə, Erdoğanın regionda nüfuzu və çəkisi artmaqdadır. Artıq Rusiyadan Avropanı qopartmaq üçün Avropanın qaz nəqlini və digər təhlükəsizlik məsələsində Türkiyənin daha dərindən iştirak eləməsini istəyir. Artıq İsrail prezidenti də bilirsiniz ki, Türkiyəyə səfər etdi. Ondan 2 gün sonra Yunanistanın baş naziri səfər etdi. Bu idi bu. Almaniyanın kansleri də Türkiyəyə. Görürsən Türkiyə bu məsələdə bu regionda artıq açar dövlətə çevrildi. Nüfuzuna görə, təsirinə görə və hər iki tərəflə münasibətlərini qoruyub saxlaya-saxlaya heç kim şərt diktə edə bilməyəcək bir ölkə olduğunu göstərir. Baxımdan, bax bu vəziyyətdən Azərbaycan hakimiyyəti öz, yalnız öz şəxsi, şəxsinin hakimiyyətdə qalmağını düşünmürmədi. Azərbaycanın sabahınla bağlı adım atmasının Türkiyə ilə bir yerdə olmalıdır. Türkiyə ordusunun Azərbaycanda yerləşməsi ilə bağlı zəruri bütün adımlar atılmalıdır. Türkiyə ordusu nə qədərdir, hardadır, harda məskunlaşır. Yəni sabah Rusiya kimi səndən bir nən başqa bir dövlətin də hansı şəkildəsə Azərbaycanla belə necə zor dilində, güc dilində danışması mümkünsüz olsun. Bütün proqnozlar göstərir ki, Rusiya tədricən Qarabağdan özlərinə götürdüyü öhdəliklərdən çəkindi. Faktiki görürsünüz, Zəngəzur dəhlizindən bağlı da məsələ ortaya çıxdı ki, o dəhliz işləmir, başqa bir dəhliz düzəldilər və s. Bəli, elə yer gəlmişkən, Əhməd bəy, yəqin diqqət etdiniz bu günlərdə İranla Azərbaycan arasında bir memorandum imzalandı. Bəli. Bu memorandumu əsasən İran ərazisindən keçməklə Şərqi Zəngəzurla Naxçıvanı birləşdirən bir kommunikasiya xətti yaradılması nəzərdə tutuldu. İki körpü tikilməsi və yol çəkilməsi qeyd olunur. Bu memorandumu bəzi politoloqlar tarixi bir memorandum kimi dəyərləndirirlər. Sizin buna münasibətiniz necədir? Birincisi, bu memorandumun imzalanması göstərir ki, Azərbaycan hakimiyyətinin Zəngəzur dəhlizindən bağlı söylədikləri hamısı havada qaldı bir şeydir, yalandan başqa bir şey deyil. Biz ikincisi hələ bilmirik ki, tutaq ki, bu son görüşündə, Putinlə İlham Əliyev görüşündə özgə nəyə İlham Əliyev lazımdır? Açıq, hansına sonra. Sonra tutaq ki, Azərbaycan tərəfinin Rusiyadan bir vasitəçi dövlət kimi, elə deyilmi? Bu problemlərin həllindən bağlı heç nə sormadan, ondan güya müttəfiqlik sadişi imzalıysan və sənə zəruri olan, tutaq ki, Zəngəzur dəhlizindən bağlı məsələ tamamilə gündəlikdən çıxır. Yəni, faktiki olan ondan ibarət olur ki, Azərbaycanla Rusiyanın müttəfiqliyi məsələləri Ermənistanın istədiyi bütün problemlərin həllinə gətirdi çıxar. Ermənilər nə istəyirlər ki, heç bir dəhlizdən söhbət gedə bilməz, heç bir yoldan söhbət gedə bilməz, bu bizim İranla münasibətimizə xələl gətirir və s. və s. və s. Azərbaycan hakimiyyəti nədir? Deyirdi ki, biz nəyi nə cür eləmək, nə vaxt eləmək, hər kimi özümüz bilirik, heç kimin məsləhətinə ehtiyacımız yoxdur. Biz nə deyirdik? Biz deyirdik ki, Azərbaycan faktiki olaraq diplomatiyası sıfır vəziyyətindədir. Biz döyüş və vaxtda əldə elədiyimiz uğurların hamısını bu diplomatik danışıqlarda uzadacaq. Niyə? Azərbaycan diplomatik korpusu yoxdur. Bir İlham Əliyevə müsahibə verməklə güya ki, bunlar xarici siyasət üzrə bu nonsens. Ermənilərin özləri, tərəfdarları, minlərlə nümayəndəsi ayrı-ayrı parlamentdə, ayrı-ayrı güc mərkəzlərində ermənilərin maraqlarına xidmət edən bu və digər variantları, variasiyaları ortaya qoyurlar, tərəfdar tapır bu məsələlərlə tədricən öz problemləri. Fikirləsin, döyüşdə güya darmadağın olmuş, kapitasiya olunmuş, taban yalayan ermənilər
bir il yarım keçir, heç bir müqavilə bizdən imzalamır. Dediklərinin hamısının üzərində dururlar. İndi problemi tədrisləndirdilər ki, Dağlıq Qarabağda biz nəzarət edilmiş ərazinin sayı biraz azalır. Ancaq nə problem həll olunmuş, yəni orada yaşayan ermənilər bu məsələyə razı deyirlər. Və digər heç bir məsələ gündəmdən çıxmır. Və biz Azərbaycanın nə ərazi bütövlüyünü tanıyırıq, nə demokrasiya haqqında məsələyə baxırıq, ya nə işçi qrup yaratılmışdır məsələ baxırıq. Görsənir ki, Azərbaycan hakimiyyəti yalancı ictimai reallaşmaya yönelik beyanatlar verir, müharibədən sonra bu heç bir reallaşmır. Və artıq atəşkəsi də tez-tez pozurlar. Bəli, indi atəşkəsi də tez-tez pozurlar. Burada məqsəd artıq Rusiyanın söhbəti getmir. Beynəlxalq aləmdə Azərbaycana qarşı ikinci bir təzyiq kampaniyası başlayacaq ki, erməni bu müstəvidə bunlar Rusiya üzərinə öhdəliklər götürmüşdür falan-falan erməni hərbi birləşmələr əraziden çıxacaq, Azərbaycan qasqından yerlərinə yerləşəcəklər, Zəngəzur koridoru açılır və s. Bunun heç biri reallaşmadı, hamısı qaldı kağız üzərində. İndi Azərbaycan Avropa Birliyinin Mişel'lə apardığı danışıqlarda faktiki olaraq o danışıqların üstündən xətt çəkdi. Yəni əlavə bir danışıqlar olması Rusiyanın həmin vəziyyətdən istifadə edərək ki, bizdən sonra da hansısa Avropa Birliyi müstəvisində razılaşmanız var, gedin o məsələlər orada həll edin deməsinə imkan verir. Və faktiki ortaya çıxan məsələ ondan ibarət ki, indi yeni bir güya koridordan söhbət gedir. Yeni bir yoldur. Birincisi İranın, ikincisi biz İranın Türkiyə ilə Azərbaycan arasındakı münasibətlərin nə cür Naxçıvan arasında münasibətlərə nə cür mənfi reaksiya verdiyinin yaxın vəziyyətdə tam iştirakçısı olmuşuq. Onlar bildirir ki, Ermənistanın ərazi bütövlüyü bizim üçün qırmızı xəttdir. Onlar bildirirlər ki, biz sərhədlərimizdə nəyinsə danışmağına qətiyyən yolu və s. O bütün müharibə qoydu erməniləri müdafiə edirlər. İndi İran görür ki, mən bu yolum da sona qədər reallaşacağına inanmıyorum açıq deyirəm. Yəni hansısa şəkildə hələ bu memorandumu bu parlamentlərdən müzakirə oluna və s. deyilməsə, orada görəcək ki, çox sayılı vaxt uzunluğa hesablanmış bir adımdır. Faktiki olaraq bunun zamanında, yəni o 44 günlük müharibənin sonunda dərhal nəticələr əldə olunmalı idi. 3 günlük, 5 günlük ərzində. Necə ki, tutaq ki, Ağdamdan, Laçından, Kəlbəcərdən ermənilərin çıxmasından müddət qoyulmuşdur. Eləcə də koridorun açılmasına müddət qoyulmalı idi. Bu məsələlərlə bağlı, tutaq ki, Azərbaycan ordusu çoxdan Rusiya üzərinə düşən öhdəliyi yerinə yetirməndə, erməni qoşunlarını ərazidən çıxartməndə, dərhal Laçın koridorunu nəzarəti əlinə götürməndə. Azərbaycan hakimiyyəti Rusiyanın qabağında çox belə utancaq gözü kölgəli, diz üstə vəziyyətindədir. Bu öz hakimiyyət qorxusuna görə, bu başqa şeylərə görə deyil bu məsələlər. Onlar bilirlər ki, Azərbaycanda indiki vəziyyət elə bir vəziyyətdir ki, Azərbaycan demokratik bir seçki olsa, millətin inamına hesablanmış bir addım atmalı olsa, bu hakimiyyət heç bir gün qalmayar. Əhməd bəy, dediniz ki, Zəngəzur dəhlizi artıq havada qaldı. Bu halda artıq Laçın dəhlizinin bağlanması tələbi qoyulmalıdır mı? O Laçın dəhlizinin bağlanması yox. Məsəl üçün biz məqsədimiz Dağlıq Qarabağda yaşayan ermənilərin oradan ya mühasirə alınması, ya oradan çıxarılması deyil. Biz öz ərazimizə nəzarət edirik. Laçın dəhlizi ilk gündən Azərbaycan ordusu tərəfindən nəzarətə götürülməlidir. Ona görə ki, buraya kimlər gəlir, kimlər gedir, hansı ülkələr gəlir, hansı qüvvələr gəlir, hansı terrorçular yerləşdirir, hansı tutaq ki, kimyəvi və bakterioloji silahlar yerləşdirir, biz onu bilmirik. Elə deyilmi? Buna görə ilk gündən Azərbaycan hökumətinin beynəlxalq qanunlara görə də, digər məsələlərə görə də hüququ var idi ki, həmin məsələlərə nəzarət edəsin. Dünyanın heç bir yerində belə bir şey yoxdur. Sülh məramlı qüvvə gəlib ölkənin bir hissəsini açır, o hissə yalnız öz nəzarət edir, o hissədən də ölkənin içində nə istəyirlər, daşıyırlar. Xüsusi olaraq hərbi vəziyyətdə olan, döyüş vəziyyətdə olan hansısa bir etnik qrupla, etnik qrupla tam izolyasiyaya götürülməyib, yenidən dirçəlməsinə, yenidən salınmasına şərait yaradır. Bu ilk gündən baş verməlidir. Təəssüf ki, Azərbaycan hakimiyyəti bu zərur addımları atmaqdansa, nədir zərur addım, Laçın dəhlizinə nəzarət, Türkiyə ilə münasibətlərin dərinləşdirilməsi və Türkiyə ordunun tutaq ki, Qarabağda yerləşdirilməsi açıq tekstdə. Bu məsələ heç birini atmır. Niyə? Öz hakimiyyətinin bəyək dediyim ki, təminatını Moskvada görür, nəinki Türkiyə. Bu baxımdan Azərbaycan hakimiyyəti bir gün atdığı adımlar Azərbaycan milli maraqlar, qətiyyən ümumi maraqlar məsələləri deyil. O, biz, o şüarlar var ya, iki millət, bir dövlət, nə, biz qardaşıq, da hamısı boğazdan yuxarı deyilmiş sözdə. O, istənilən zaman göstərəcək ki, bu məsələlərdə bu deyilən şüarlarla hakimiyyətdə olanların mahiyyətcə heç bir eyniliyi, yaxınlığı, uyğunluğu yoxdur. Bu,
Türkiye hakimiyyətinə aid deyil, mən bilirəm. Türkiye hakimiyyəti faktiki demokratik bir hakimiyyətdir, sorumlu bir hakimiyyətdir, müxalifətinə hər gün cavab verən bir hakimiyyətdir, ünvanına söylənən bütün fikirlərə cavab verən bir hakimiyyətdir. Ölkədəki bütün sorunlarla bağlı hesabatda özünü hesab edən hər bir cavab bir hakim. Bizdəki öyle deyil, başda nə? Bizdəki nə yürütdüyü sosial siyasətlə bağlı, nə rüşvət və korrupsiya ilə bağlı, nə ölkənin idarə olunmasıyla bağlı, nə ölkənin xarici siyasətlə bağlı deyil, biz özümüz bilirik. Məsələlər göstərir ki, bunu heç nə bilmirlər. Yəni bu düşüncün müharibədə Allahın böyüklüyünə şükür. Türkiyə və Pakistan bizim yanımızda olduğu üçün bu nəticələrə nail ola bildik açıq bir tekst. Yoxsa olar olmayacaq şəkildə bizim əsgərlərimiz qəhrəmandır. Bizim məsələn Bariz İbrahimovumuz var ki, dünyadan o tayib bərabər. Ancaq o qurbanlar hesabını ona əldə etmək mümkün deyil. Yəni Erdoğan'ın böyük dövlətlərin qarşısında durmağı, sonra Pakistanın hətta atom silahından belə Moskvanı hədələnmədi. Yəni məsələ göstərdi ki, bunları çəkinməyə məcbur elə. Bu nəticələrdən sonra Bakıya danışıqlar yolunda bunlar nəyin ilə? O danışıqda nəzərdə tutulan məsələ heç biri razılaşdırılmayıb. Müharibədən sonra heç bir siyasi sənət yoxdur Ermənistan bizim aramızda. Ermənilərin bizim ərazi bütövümüzü tanıdığı, demarkasiya olunduğu, nə, digər məsələlə bağlı. Bir dənə də sənət bir imzalara bilmir. Adi işçi qrup nə də ermənilər bundan demişsən. Bizim kərə yalan iştivari alınmaqla məşğul. Çox sağ olun, Əhməd bəy. Təşəkkür edirəm. Sağ olun, minnətdarım.